Azərbaycanın harası olmağının asılı olmayaraq vətəndir. Ancaq Şuşanın vətən olmaqdan başqa da bir ayrı xüsusi özəllikləri var ki, bu da təbii gözəlliklərdir, Allahın yaratdığı gözəlliklərdir. Təsadüfi deyil ki, bu il qonaq olduğumuz ilk Qarabağlı ailə məhz Şuşadandır. Bu ilin adını daşıdığı şəhər sakinlərinin evindən hazırladıq bu süjeti. Qonağı olduğumuz Kərim Kərimli 1990-cı ildə jurnalistika ilə məşğuldur. Vaxtilə Qarabağ qəzetinin xüsusi müxbir vəzifəsində çalışıb. Şuşa işğal olan günədə bütün cəbhə bölgələrini, rayonlarını, kəndlərini gəzib reportajlar hazırlayıb. Əhəmiyyətli, vacib hadisələrin ilk şahidlərindən olub. Birinci xəbəri o verib, hadisə yerindən ilk fotoları o çəkib. Həmçinin Şuşanın özünü müdafiəsində iştirak edib. Şuşa işğal olunandan sonra isə ailəsi ilə birlikdə Bakıya gəlir və burada məskunlaşır. 28 il sonra illərlə gözlədiyi o möhtəşəm xəbəri eşidir. Deyir, Şuşanın azad olunması xəbərini alanda sevincdən uşaq kimi ağlayıb. Hamı gözləyirdi ki, Ali Başkomanda, bu indi deyər, bu dəqiqə deyər və yadınızdadırsa ki, əziz Şuşa, sən azadsan, əziz Şuşa, biz qayıtmışıq, əziz Şuşa, biz səni dirçəldəcəyik. Bax, bu üç cümlə, belə deyim, necə deyim sizə, sözün yaxşı mənasında ildirim kimi şaqqıldadı. Ondan sonrası mən xatırlamıram. Ondan sonra mən, indi biraz yaxşı çıxmır, etiraf edirəm, biraz ağlamışam, qızım onu çəkib, məndən xəbərsiz. Kərim bəyin həyat yoldaşı Vəslə xanım deyir ki, bu vaxta qədər biz xoş qarşılanan qonaq, qaldığımız şəhəri isə bizi qonaqpərvərliklə qarşılayan ev yiyəsi idi. Ev yiyəsi bizi evin ən gözəl təmları, ən rahat yeri ilə təmin etsə də, illər sonra ötən ilin sentyabr ayında Şuşaya ayaq bastıqda əsl evimə, doğma torpağıma qayıtdığımı hiss etdim. Elə bildim ki, 20 yaşında yenə mən insta gəlmişəm, həmin vaxtı gedirəm ora. Biz getdik, həmin günü təsadüfən Kərim müəllim də getmişdi. Yəni, biz başqa qruplarla getmişdik. O Şuşalı kimi getmişdim, mən başqa təşkilatla getmişdim. Kərim müəllim gəldi, dedi, sən gözlə məni. Gəldi Kərim müəllimlə, yenə getdik Cıdır düzünə. Əvvəlcə Cıdır düzünə, oradan gəldik Mətsidə. Vaqif Cəfərov küçəsi 6 və Yusif Vəzər Çəmənzəməli küçəsi ev 7 mənzil 2. Elə indinin özündə də nə həyat yoldaşından tələbə ikən qaldığı yeri, nə də özünün dədə-baba evinin ünvanını unutmur müsahibim. Allah qoysa qaydanda Şuşaya, çox güman ki, artıq həmin ünvanda yaşamaq mümkün olmayacaq. Güman edirəm ki, fərqi yoxdur, Şuşanın ayağı, başı, ortası yoxdur. Yəni Şuşa hər yeri eynidir. Şuşanın harasında yaşamağının asılı olmayaraq Şuşada yaşamaq özü böyük bir xoşbəxtlikdir. Kərimli ailəsinin övladı Fərhada isə hələ ki Şuşanı görmək qismət olmayıb. Amma atasının doğma torpağı ilə bağlı söhbətləri ilə bu əsrarəngiz diyar hər zaman onun qəlbində olub. Mən artıq yavaş-yavaş 7-ci yaşına çatanda, 12-13 yaşımda artıq biraz dərk eləyəndən sonra ətrafı, hər dəfə evdə nə söhbətlər olurdu. Biz gəlirdi hər axşam, mən atama deyirdim ki, məsələn, başıma bu iş gəldi. Atam başlayırdı ki, Şuşada mənim başımda da bu iş gəlmişdi, danışırdı. Yəni bizim hər söhbətimiz Şuşa ilə bağlı idi deyə, oranı görməsək də Şuşa ağlımızda canlanmışdı və artıq Bakı nə qədər mehriban olsa da bizə qonaq kimi gəlirdi. Bizim öz evimiz Şuşa hesab edirik və inşallah da ilk köçürənlərdən biri də biz olaraq deyə düşünürəm. İndi Şuşa öz əbədi sakinlərini qarşılamağa, Kərimli ailəsi isə doğma yurdunun qoynunda yaşamağa tələsir. Biz də Kərimli ailəsi ilə Şuşada görüşmək arzusu ilə onlara hələlik deyirik. Şuşada görüşənədək.